36-cı həftədə nələr baş verir? Yəni oxşarlıqlar olacaq yəqin ki 35-ci həftə ilə. Bəlkə 200 qram daha aldıq, işte 2 kilo 600 olduq və artıq bütün refleksləri dölün formalaşıb. Əmmə refleksidir, nəfəs almadı, içəridə yutqunur, yəni o dölyanı mayeni periodik olaraq udur. Tutma refleksi, bunlar hamısı artıq formalaşıb. Və əslində 34 həftədən sonra biz bir qədər rahatlayırıq müəyyən riskli xəstələrdə, hansılarında ki, ərkən doğum bəkləyirik. 34-dən sonra daha rahat oluruq, çünki bu reflekslərin, bu sistemlərin artıq olgunlaşmış olduğuna görə uşaq doğsa bilə, çox problemsiz olacaq artıq, rahat. Ananın yanına gedəcək. Amma yenə də onu hatırlamaq lazımdır ki, belə ana bətnində olmaq ən azından 38-39 həftəyə qədər yenə də daha faydalıdır. Onun immun sistemi tam formalaşmış olmur. Məsələn, yarımçılıqda olan uşaqlar daha çox infeksiya meyilli olurlar. Özlərini, yəni qoruma sistemləri hələ formalaşmayıb. O yüzden yüngül, bizim üçün önəmli olmayan bilə, dərimizdə yaşayan bakteriya bilə, belə qorumasız olan balaca uşaqlarda ciddi bir problemlərə, yarada bilər, sistitlərə, pneumoniyalara, hətta sepsisə qədər apara bilər. Ona görə təbi analar tələsməməlidirlər. Bəzən biraz səbirsizlik yaranır son ayda və artıq doğuş olsun ya da keysəriyə olsun, daha tez doğulsun uşaq istəkləri də olur analarda, amma təbii ki, ana bilməlidir ki, müəyyən bir müddət var, hansını ki, uşaq içəridə mümkündürsə tamamlamalıdır.